Azərbaycanda qəribə hadisə baş verib. Yaşlı qadın öz həyat yoldaşına cavan qız alıb. Big Az, Baku və isə istinadən xəbər verir ki, bu hadisənin üstü ATV-nin Zaurla Günaydın proqramında açılıb. Söhbət zamanı məlum olub ki, verilişin qonağı olan Talış nənələri musiqi qrupunun Həlimə adlı üzvü öz həyat yoldaşını cavan qız uşağı ilə evləndirib. Qadının bu addımı aparıcıları və digər qonaqları şok edib.